Takıltı oldu. Bir otaqdaydı. Sonra zirzəmiyə düşdük. Xocavənddən Görusa, Görustan Şirak vilayətinə gələn 8 yaşlı bu uşaq bugün sentyabrın 28-də bacısı və anası ilə birlikdə Gümrü şəhərində yerləşib. Dediyinə görə bir neçə gün Xocavənddə zirzəmiyə sığınıblar. Şəhəri qradla vurmağa başlayanda çox qorxublar. Azərbaycan tərəfi isə bildirir ki, son əməliyyatlar zamanı mülki obyektlər vurulmayıb, hərbi məntəqələr hədəfə alınıb. Qarabağdan köç edən bir çox erməni ailələr sentyabrın 28-dən Ermənistanın ikinci böyük şəhəri olan Gümrüdə yerləşdirilməyə başlanıblar. Onların köç işləri ilə Gümrü Bələdiyyəsində fəaliyyət göstərən qeydiyyat mərkəzi məşğul olur. Əsgərandan gələn 64 yaşlı Vazgen Qarabegyan çoxuşaqlı ailəsini Ermənistana gətirməyin nə qədər çətin olmasından danışır. Üç gün yol getdik, Gorusda maşın verdilər, bura gəldik. Qaçdıq, gəldik, qalardıq, amma qırılacaqdıq. Ailəmi xilas etmək üçün Ermənistana gəldik. Biz pilotnik ilə bombili. 47 yaşlı Kristina Danielyan artıq ikinci dəfədir qaçqınlıq həyatını yaşadığını deyir. Danışır ki, 12 yaşında Bakıdan qaçıb, indi isə 4 uşağı ilə birgə Əsgərandan. Qarabağdan köçən ailələr hazırda mehmanxana və qonaq evlərində yerləşdirilir. Gümrü şəhərinin meri Vardges Samsonyan deyir ki, ilkin olaraq 2000-ə yaxın yer ayrılıb, lakin bu rəqəm daim dəyişir. Qarabağın erməni sakinlərinə yer ayırmaqla bağlı variantlar üzərində iş gedir. O da bildirilir ki, qaçqınların əksəriyyəti Gümrüdə qalmağa üstünlük verirlər. Rəsmi Yerevan iddia edir ki, Qarabağda erməni sakinlərin demək olar ki, yarısı, 50 mindən çoxu artıq Ermənistan sərhədini keçib. Onların yalnız 11%-i təxminən 6 min nəfəri dövlətin təklif etdiyi yaşayış yerlərindən istifadə etmək istəyib. Bundan əvvəl Ermənistan hökuməti Qarabağ köçkünləri üçün 40 min sığınacaq ayrıldığını açıqlamışdı. Bunlar mehmanxana otaqları, qonaq evləri, kirayə mənzillər və ya dövlət və bələdiyyə binalarıdır ki, ailələrə pulsuz verilir. Azərbaycan sentyabrın 19-da Qarabağda hərbi əməliyyat keçirib. Sentyabrın 20-sində əməliyyat dayandırılıb, separatçı rejimlə silahlı dəstələrin buraxılması barədə razılaşma əldə olunub. Bundan sonra ermənilər kütləvi şəkildə Qarabağdan çıxmağa başlayıblar. Sentyabrın 28-də isə Qarabağdakı tanınmayan rejim özünü buraxdığını elan edib. Azərbaycan hökuməti dəfələrlə bəyan edib ki, Qarabağda yaşayan etnik erməni əhalidən kim istəsə Azərbaycan vətəndaşlığını qəbul edib, Qarabağda yaşamağa davam edə bilər. Onların təhlükəsizliyinə də təminat verilir.